Salam əziz tamaşaçılar, əziz dostlar, dəyərli valideynlər, hər birinizi xoş gördük. Mənə də öyrət, efirdədir. Diqqət, tapmacamız gəlir. Alaca, ha alaca. Səbtirmişəm yamaca. Düzdür məşər? Ağaca Aziz dostlar unutmayın ki en tez ve düzgün cevap göndermelisiniz Hem de ekranımızın altında gördüğünüz menedeöğret.trtavaz.gmail.com internet ünvanımıza Sıra gelip çattı dostlarımızın peşe sorgusuna Gelin birlikte izleyelim Salam, özün dostlarımıza təqdim elə. Adın nədir? Rəngiz. Rəngiz, neçə yaşın var? 7. Neçənci sinifdə oxuyursan? 2. İki. 2-ci sinifdə. Sən dalğıç olsan nə edərdin? Dənizin dibində olan fikirləri və balıqları görərdim. Salam, adın nədir? Niyad. Niyad, neçə yaşın var? 10. Neçənci sinifdə oxuyursan? 4-cü sinifdə oxuyuram. Niyad, dalğıç olsan nə edərdin? dağın e, dibində olan hər növ balığı tanımaq istərdim. Dostlarımıza əl ilə salam, özün dostlarımıza təqdim elə. Adın nədir? Kənan. Kənan, neçə yaşın var? 7. Neçənci sinifdə oxuyursan? 1-ci. 1-ci sinifdə oxuyur Kənan. Kənan, sən dalğıç olsan nə edərdin? Dəniz içində bütün özdən elə. Ay maşallah. Bir də nə əl elə. Salam, adın nədir? Fatimə. Fatiməyimi sən ata. Fatimə neçə yaşın var? 9. Neçəinci sinifdə oxuyursan? 4. Fatimə, sən dalğıç olsan nəniərdin? Bütün balıqları, bir də böyük balıqları öyrənmək istərdim. O zaman sən böyüyəndə onları öyrənərsən, elə elə bir dənə dostlarımıza. Bu gün oyuncaqlardan danışacağıq. Uşaqlığımızın əvəz edilməz məşğuliyyət növündən. Hər yaşın öz oyuncağı olmalıdır. Bu fikir haqqında razısınızmı? Bəli, hər yaş dövrür öz oyuncaqları vardır. Kiçik yaşlı uşaqlar, onlar zərrər verbiyyət, yumşaq, rezid və ya da plast plastmas eee oyuncaqlardan istifadə edirlər. Sonra get-gedə yaşa dolduqca uşaqlar ə, oyuncaq növləri onların dəyişilir. Oyuncaklar həm fiziki, həm də əqli cəhətdə uşaqlara kömək olmalıdırlar. Günümüzün ən böyük problemi. Qız oyuncağı, oğlan oyuncağı. Qız rəngi, oğlan rəngi. Bu haqda efir vasitəsi ilə demək istədikləriniz. 1977-ci ildə bir psixoloq tərəfindən bir təcrübə aparılıbdır. Təcrübədə otağa qız və ya ö, və oğlan oyalacağa və yer yətvə oyalacağa qoyulubdur. Və otağa bir ö, ö, uşaq qoyulub, 3 aylıq bir uşaq qoyulub. Hər yer yətvə otağa girdikdə bu uşağı biri qıza oxşadı, biri oğlana oxşadı. Ya yəni, qıza oxşadadılar gəlinciyi götürüb bu uşağa ələ verib, oğlana oxşadadlar hansısa bir başı və ya top aləti götürüb uşağa verib. O lek keçdikdən sonra bu təcrübəni təzəllər yerlə yetirəsi olur ləs təcrübəyə gəlib əyri effekti verib, eləyə nəticəni verib. Yəni bu o, indiki zamanlarda problem deyil, yəni ta qədim zamanlarda bu problem yaşanır. Tam, tam bir həlli tapılmayıbdır. Dişə çıxmayan uşaqlara nə cür oyuncaqlar almaq lazımdır? Diş çıxıb gələn uşaqlar adətən rezin, plastmas oyuncaqlardan istifadə edirlər ki, onlar onları avtomatik olaraq ağızlarla aparırlar. Ya dişləri yer keçdikləri görə dişlərlə sürtürlər. Yə, adətən onlara rezin və ya da plastmas e, oyuncaqlara e, üstünlük verilir bəldir. Oyuncaq seçimində uşağın fikri əhəmiylidirmi? Bəli uşaqlar fikirlə bilər. Uşaqlar oyuncaqlar özləri seçbədlər, özləri özləri alıb aldılar. Onlar oyuncaqlar tez-tez dəyişməsini istəyirlər, tələb eləyirlər. Hətta evdə özləri, özlərin özlərinin başqa qardaşları varsa, onların oyuncaqları var, öz oyuncaqları tez-tez dəyiştirirlər. Yəni bu yaxşı bir haldır. Və son olaraq, oyuncaq alarkən valideynlərimiz nelərə diqqət etməlidilər? Zəhmət olmasa açıqlama gətirin. Oyuncaq alarkən İk rəbədə uşağın yaş həddləri rə e, diqqət yetirir bəlidir. Bətbə qədər dövrlərdə öz rəhləbəyə üstünlük verir bəlidir. Körpə dövrlərdə e, rəngli və yaxud da səslikli halsa bir e, oyuncaklara üstünlük verir bəlidir. Bu gün də oyuncaqlardan danışdıq. Əziz dostlarımız, oyuncaqlarınızı sındırmayın. Axonlar sizin ən yaxın dostlarınızdır. Əziz uşaqlar, dəyərli valideynlər, bu gün biz sizlərə milli rəqsimizdən danışacağıq. Onun üçün ilk öncə gəlin müəllimlərimizi yaxından tanıyaq. Salam, özünüzü təqdim edin. Rəqsin texniki baxımından quruluşçusu Uğur müəllim. Rəqsin bədii rəhbəri Nənur müəllim. Müəllim, sizcə rəqsə başlamaq üçün ən müvafiq yaş və yaş aralığı neçədir? 6 yaşdan götürürük rəqsimi. Və olur ki, valideyn gətirib uşağı 5 yaşında deyir ki, uşağımın 4 yaşı var, 5 yaşı var. Biz onların ritmik qabiliyyətlərini yoxlayırıq, sağlamlığını yoxlayırıq və rəqsə götürürük. Bizi izləyən balaca dostlarımıza və dəyərli valideynlərimizə, burdan səslənmək istədiyiniz sözləriniz varmı? Öz uşaqlar, əgər rəqs sənətini, rəqsi sevirsinizsə, buyurun gəlin. Valideynlərə də sözüm budur ki, əgər uşaqlarınız bu sənəti sevirlərsə, istəyirlərsə gətirin. Bəlkə də gələcəkdə onlar peşəkar rəqqas olacaqlar. Əziz dostlar, deyirəm bəlkə rəqs yoldaşlarımızın birinin yanına yaxınlaşaq. Rəqsin sirlərini ondan da soruşaq. Salam. Salam. Özünü təqdim elə. Əhmədov Fuad. Fuad, neçə yaşın var? 9. Neçə ildir rəqslə məşğulsan? 2. Fuad, bax 2 ildir rəqslə məşğul olursan. Düzdürmü? Bəli. Gələcəkdə məqsədin nədir? ə e, gələcəkdə bizim milli rəqslərimizi bütün e, dünyaya tanıtmaq, Azərbaycan bayrağını daim zirvələrdə dalğandırmaq istəyirəm. Bununla gözəl məqsəd ola bilərmi əziz dostlarımız? Odur ki, dostlar, buyurun, bu meydan buda siz. <laughs> Əziz dostlar, dəyərlı valideynlər. Bugünkü günümüzdə beləcə sona çatdı. Gələn verilişlərə də. Hündür və gözəl piramidalar. Yəqin ki, bildiniz. Bu gün Misirdən danışacağıq. Misir rəsmi adı Misir Ərəb Respublikası. Ölkənin əsas yaşayış məntəqələri Nil çayı boyunca yerləşir. Misirin ərazisində qədim yunanlıqlar suvarma sistemlərini yaratmış, daş və misdən düzəldilmiş əmək alətlərindən istifadə etmişdilər. Əmək fəaliyyətinin nəticəsində orada yüksək mədəniyyətin yaranması mümkün olmuşdur. Bütün işlərin görülməsində kölə əməyindən geniş istifadə olunurdu. Ölkə sahəsi 1 milyon 1450 kvadrat kilometrdir. 2011-ci ildə Misir əhalisi xaricdə yaşayan 7 milyon nəfərlə birgə əhalisinin sayının 88 milyona çatıb. Ölkədə işləyən əhalinin sayı isə 29 milyon nəfərdir. Misir yeni açıqlanan əhali sayı ilə Almaniyanı geridə qoyaraq dünyanın ən çox əhalisi olan 14-cü ölkəsinə çevrilib. Misir yeni əhali sayı ilə Orta Şərqdə İran və Türkiyəni geridə qoyub. Aralıq dənizi boyunca ensiz sahil xəttinin iqlimi subtropik, qalan ərazidə tropik səhra iqlimidir. Burada hava son dərəcə qurudu, il boyu az buludlu olur. Çox az az yağış yağır. Misir üçün temperaturun kəskin dəyişməsi xarakterikdir. Asuanda noyabrdan hava gündüz 41 dərəcə Selsiyadək qızar, gecə isə 3 dərəcə Selsiyadək soyuya bilər. 1953-cü ildən yarı prezident respublikasıdır. 1967-ci ildən fövqəladə vəziyyət qanunu ilə idarə olunur. Pul vahidi Misir funtudur. biri var idi, biri yox idi. Allahın bəndəsi çox idi. Bir kişi ilə bir arvad var idi. Günlərin birində iş belə gətirdi ki, bu kişinin arvadı azarlanıb öldü. Həmin arvaddan Fatma adında yetim bir qızı, bir də oğlu qaldı. Kişi gördü ki, uşaqlara baxa bilməyəcək. Odu ki, ayrı bir arvad aldı. Kişinin bu arvaddan da bir qızı oldu. Bu arvad gələn gündən yetim Fatmanı gözü götürmədi. Öz qızının adını da Fatma qoydu. Amma bu qızla onun arasında yerlə göy qədər fərq var idi. Günlərin birində arvad iki ayağını bir başmağa dilib ərinə dedi: "Kişi, əgər bu uşaqları aparıb azıtmasan, səndə oturmayacam." Ay arvad: "İnsafın olsun, mən bu bir parça tüfülləri harda azıdım? Yazıxdılar." Kişi çox götürqoy elədi. Gördü ki, ayrı əlacı yoxdur. Fatma ilə oğlunu götürüb getdi məşiyə, uşaqlarını aldadıb dedi. Balalarım, siz moruq çiçələk yığa-yığa gedin dərənin dibinə. Axşamüstü gəlib sizi də götürərəm, gedərik. Uşaqlar atalarının sözünə inandılar. Moruq çiçələk yığa-yığa lap meşənin sıx yerinə çatdılar. Kişi uşaqları aldadıb bu tərəfdən ağlıya-ağlıya kör peşiman qayıtdı evə. Uşaqlar ha gözlər, hə, dedələri gəlib çıxmadı. Səhər tezdən durub yola düşdülər. Az getdilər, üz getdilər dərəpəpə yüz getdilər, gəlib evlərinə çatdılar. Göydən üç alma düşdü. Biri mənim, biri sənin, biri də nağıl söyləyənin. İndi isə keçən həftə sizdən soruşduğum tapmacanın doğru cavabını və qəlbimizi elan edəcəm. Diqqət, cavab kasmanaft, qəlbimiz isə Almaməddov Fuatdır. Əziz dostlar, dəyərlı valideynlər, bu günlük bu qədər. Özünüzə yaxşı baxın.